Salam əziz izləyicilərimiz, bir pasientimizi müayinə elədi. Pasient bizə müraciət etdiyi zamanı əlində pap test nəticəsinə müraciət edib və pap smira əsasən ask H deyilən bir cavab aşkar olunur. Biz hər dəfə pap testlərdən danışanda normalda neçə vaxtdan bir götürülməlidir, nə üçün götürülməlidir, onlar haqqında danışırıq. Amma patoloji smir sonuclarında hansı taksikanı seçməli, nə etməli, onlar haqqında çox düşünürəm paylaşımlarımız olmuyor. Və bundan sonra patoloji pap smir sonuclarının hansı formasında nə etmək lazım olduğu haqqında videolarımızı paylaşacağıq. Xanımızda qeyd elədiyim kimi ask-H deyilən bir cavabına rastlaşıblar. Belə bir patoloji sonucla rastlaşdığımızda mütləq pasientin yalnız uşaqlıq boynu müayinəsi, kolposkopiya və yaxud da ki, HPV testlərini aparmaq düzgün deyil. Bundan əlavə ultrason müayinəsindən də keçmək çox önəmlidir. Bəzən, məsələn, bu pasientin timsalında deyək, müayinə apardıq, kolposkopik olaraq uşaqlıq boynunda epiteldə, yastı epiteldə, hansı ki bu sadaladığım patoloji sonuç, yastı epitelin patologiyası kimi qeyd olunur. Yastı epiteldə belə bir patologiya yoxdur, sadəcə endometrioid kistalar aşkar olunur uşaqlıq boynunda. Bu xəstədən əlavə bir ultrason müayinəsi istəyəcək. Nəyə görə? Əgər kolposkopiyada ask-H gəlmiş cavabda uşaqlıq boyunda patologiya izlənmirsə, endoservikal və endometrial müayinələrin aparılması və biopsiya alınması önəmlidir. Kolposkopik olaraq qeyd elədim kimi yenə də patologiya izlənmir. Ultrason müayinəsindən sonra yenə də biopsiyanın aparılması məsləhətdir. Nəyə görə? Ask-H o deməkdir ki, high, yəni burada bəd xasiyyəli və xərçəngönü patologiyaların çıxma ehtimalı daha yüksəkdir, nəinki askusa görə. Askus o deməkdir ki, yüngül dərəcəli kənara çıxma, önəmi bilinməyən bir atipiyadır. Hansı ki, çox vaxt atrofik yastı epitel, yaşlı xanımlarda yəni, və iltihab fonunda gəlir və sadaladığım iki səbəbi aradan qaldırdıqdan sonra təkrar smir testi istəyirik. Amma ask-H gəldisə, bu artıq bizə bir signaldır ki, yəni yüksək dərəcəli zədələnmə ola bilər, bunu daha diqqətlə araşdırırıq. Ona görə biopsiya analizlərinin aparılması önəmlidir. Təbii ki, ultrason müayinəsi aparılacaq, endometrial baxılacaq. Uşaqlıq boyunda endometrioz sahəsi görürəm. Yüksək ehtimal ki, uşaqlığın cismində də belə bir patologiya ilə rastlaşa bilərik. Ona da bağlı ola bilər. Amma bunları dəqiqləşdirmək üçün biopsiya aparılmalıdır. O demək deyil ki, biz orada xərçəng axtarırıq. Amma az ehtimal da olsa, bədxasiyyəli öncəsi və bədxasiyyəli patologiyaların olma ehtimalı yüksəkdir. Düşünürəm, ask-H cavabı olan xanımlar üçün ətraflı məlumat verdim. Yəni, sizə biopsiya təklif olunursa da, yalnız uşaqlıq boynundan deyil, endoservikal və endometrial ayrı-ayrılıqda 3 yerdən biopsiya aparılması çox önəmlidir. Bir daha hər kəsə sağlam olmaq arzu edirəm.